istədiyi şənlik olsun. Bilmədik ki, belə olar. Heç bilsək kim eləyər ki, belə şey. Bir neçə gün əvvəl Bakının mərkəzi yollarından birindəki tuneldə toy karvanındakı avtomobillərdən düşən bir qrup gəncin hərəkəti saxlayaraq yolda şampan partlatması, rəqs edərək şadyanalıq etməsi ilə bağlı görüntülər yayılmışdı. Bakı Şəhər Baş Polis İdarəsi Dövlət Yol Polis İdarəsində məsələ ilə bağlı aparılan araşdırmalar nəticəsində yol hərəkət qaydalarını kobud şəkildə pozan və digər hərəkət iştirakçılarına açıq hörmətsizliyi göstərən şəxslərin şəxsiyyəti müəyyənləşdirilib. Arxada o qədər maşın toplanmışdı. Görürdük ki, məsələn, gəlib biz orada 25 saniyə dayanmışıq. Hamdan da özür xahlıq elədi. Mən kamera maşını yoxdur, gəlin maşını çəkmək. Onu sürürdüm. Yəni mənim məlumatım yoxdur, bir anda oldu. Yəni mən də günahkaram. Nə deyə bilərəm? Onlar tutan ki, onu elədi. Yəni siz sürüb gedə bilərsiniz. Mən gedə indi hamının toy olub da. Mən nətər gedə bilərəm? Mən kamera çəkən hara gedir, gəlin maşını mən onun arxasında. Amma funksional vəzifəniz. Hə, yəni yoxdur, əlbəttə ki, qanundur. Kortej gedib biz də maşının qabağında idik. Daha biz kortejdən aralıdaydıq biraz. Nədə bir hadisə baş verməyə, qarşısa yaxınlaşaq kömək eləyək. Gördüyü belə bir şey olubsa, qayıtdıq, mini maşına çıxıb getdik. Onlar saxlanılıb və barələrində inzibati həbs qərarı çıxarılıb. Araşdırmalar zamanı məlum olub ki, xuliqanlıq etmiş gənclər avtomobil və ehtiyat hissələrinin satışı ilə məşğul olan dostlardır. 10 saniyə sizin həmin ərazidə durmağınız Ziya Bünyadov prospekti boyunca 100-dən artıq nəqliyyat vasitəsinin 25 dəqiqə ləngiməsi deməkdir. Kimlərə ki problem yaratmışıq, kimlərə hamısından üzr istəyirik.